Kaş anam 30 il cavan olaydı. Qazanın dibini yandıran yaşda. Babama mətbəxdən çay aparanda, stəkan, nəlbəki sındıran yaşda. Üzünə nisbətən ovucularında anamın daha çox qırış olaydı. Heç mən də gəlməzdim dünyaya hələ. Atamla yenicə tanış olaydı. Kaş anam 30 il cavan olaydı. Mən də ki yenicə dil açan uşaq. İlk dəfə ürəkdən ana deyeydim. Bütün deyəcəyim sözlərdən qabaq. Kaş anam 30 il cavan olaydı. Səsinə laylalar bəstələnərdi. Kaş zaman sürətli keçməsin deyə saatın əqrəbi xəstələnərdi.